Nizami Gencevi. Ey dost. Mənim dərdim böyük dastan. Oxu, dərmanım ol, ey dost. Canım yare, günüm qare. Sökülmüş danım ol, ey dost. Önündə mən kərəm bəstə, nə əmr etsən gözüm üstə. Nigarımsan canım istə. Qulam, sultanım ol, ey dost. Səbuhum ol salıb yadə, qanımdan dolu albadə. Desəm, nəğmə oxu bir də. Ahım, əfqanım ol, ey dost. Gələr bayram, vüsaq eysan. De harda qaldı bəs qurban. Biraz rəhm eylə, ver fərman. De ki, qurbanım ol, ey dost. Məgər hicran çəkən yarı sevindirməz mi dildarı? Yolumdan yıx tikanları. Gülüm, reyhanım ol, ey dost. Nizami bir ürək, kövrək arar yarı tamaşa tək. Bar bir dəm gəlib çək. Mehim, mehmanım ol, ey dost. Thank you.
çeşitli hadiselerden ayrı tırmanıza sildirir. Gah gazetimdir, gah heyretimdir, gah haberdarlık ve şikayetimdir, gah korku ve inanmak sildirir. Bilik şeyler içerisinde gazetlerin sürüşmesi. Gazetlerin kısa sorusu nefret, özür dilerimde söz sürüdü ilahi veya yan tehditle sürüklerin hedefleri karşılayıp, yalnız, yaşanmış durumlar zahmet. Gece kaybetti bize, sevgili yar gelmiştir. Bizi aydan da gözer, nazlı rüzgar gelmiştir. Her akıl gül yanağından, onu da sürüştü ayı. Onu düşmen mi dolu, köylü kubara gelmiştir. Her gece tedbir görür, çözülür sen yiyeceğim. Küsür kez derden dolu, eşkili kime sultanında. Kendimi verdim sana, ben sanki bir izan olmuşum. Başka bir izan var mı, yetsin başka bir izan var mı? Gözlerinden sevgili tuttuğun diyen suyun boyu. Fani zaminin duvarı, donmasın hep ağzına. Var mı söyle, kaldıran bir şemşeği sende kalkıyor. Başımı sırtmış ha, bu özelden kalkacak. Benzisinde ben kimi bir ban görerek dağırım seni. Gönderi döksünüz ya, besbeylesin o zaman. Ey bütün alemlerin kıblesi olan, ne kadar ki sapsan, şad yaşa. Bir de bu zamanı kim tapar? Ömür atı çok tezgirlendir. Şair insanın cismani ve merdeni, artık ve meyillerini terlemek etmek isteyenleri, hayat eşkini, gözelliğini teslim edip, alemin kiblesi olan insana yaşamak tövsiye edilir. Ömür insana bir defa verilir. İnsan bunu anlamalı, onu hoş geçirmelidir. Dağınlık var iken elde, gerek geldim bile insan. Emin olma ki gelen bir de bu mülkü terk eden karvan. Ne dövlet varsa dünyada, sana ancak ömürdür. Bil, mənasını dert et, çalış boş geçmesin bir an. Ne için sana arzı işlerde verir sana ömrünü bağlar. Xeyirli işlere sert et, helası eyle canlı. Pul ile almadın zaman, bilesen kıymetin qədri. Ki oğru da qədir bilmez, oğruda sarmalansan. Nizami, sende ruh varsa danış eşki məhəbbətdən. Gözel bir musiqi dində, şərab versin sənə canan. Mənim dərdim böyük dastan, oxu dərmanım ol, ey dost. Canım yarə, günüm qarə, sökülmüş qanım ol, ey dost. Öndə mən kəmərbəstə, nə əmr etsən gözüm üstə, nigarımsan canım üstə, ulan sultanım ol, ey dost. Səburim ol, salıb yadə, qanımdan dolu albadə, desəm nəğmə olur bir də, ahım, əfqanım ol, ey dost. Gələr bayram, müsal qıysan, de harada qaldı bəs qurban, biraz rəhm eylə, ver fərman, de ki qurbanım ol, ey dost. İlk giri həcmində səri, Seydən Xəzinəsi poemasıdır. Bu poemada Nizami yaradıcılığının manifesti adlandırmaq olur. Seydən Xəzinəsi, həyatın ayrı-ayrı sahələrini əhatə edən, cəmiyyətin müxtəlif təbəqələrinin rəng-rəng surətlər silsiləsini və yeni ideyalar yaradan əsəridir. Əsərdəki bir çox hekayə və məqalətlərdə şair onu düşündürən, narahat edən problemləri qələmə almışdır. Dahi şair, zalim hökmdarları, ya afətlə qorxudur, ya da zülmkar bir dünyada onlara zərər ziyan verəcəyini xatırladır. Onların xalqın qəzəbi ilə hədələyir. Ailəmi kim fəth edər nur ilə, mülki ədalətlə alan var hələ. Məmləkət ədillə, onlar haridar. İşləri təqil ilə, onlar bərqərar. Xalq hökmdar problemi Nizami poeziyasının o cümlətlər həznəsinin əsasını təşkil edir. Dövrünün tələbinə görə partiyadan şair fikirləşirdi ki, gözəllik və böyüklük türklükdür. Həyatda ədalət nişan varsa, deməli o, türkdür. Sultan Səncər və Qarı hekayəsində bunun bir daha şahidi olurum. Yeddi cəsinin şahidləri Sultan Səncər və Qarı. Bir qarıya çox üstünlük
kurmuş Durakan. O da Sultan Sencer'in tutarak yakasından. Dedi ki, senden insaf az görmüşem. Kulağa sen. Senden gördüğüm zulüm asla hesaba sığmaz. Bir kefli darba gelip evimden beni sürdü. Salıp tepki altına boyunca döydü, döydü. Ben günahsızlarının saçlarına attı el. Üzü işlə sürdü, evdən cələ, əl və əl. Cəmaat arasında söyüb məni qudurdu. Evimin qapısına zülmün möhrünü vurdu. Ey qozbel qarı, söylə filan gecədə, filan kəsi kim vurdu, yaşadığın gecədə? Evimin işləməzlər, düşün işin dalını, çapdırır qarıları, qırdırma cək ağzından. Onların yaratan bir qar kimi ax saçından. Sen bir buç eylesen, patçallı hıfriyatı. Azlınsan, şah değilsen, sensen doğuran yası. Patşa öz ölkəsini, görmək istəsə abad. Etsin rəyyətini, göreş mənsul, beləşad. Tacı han hücünə, etsin hörmət, ənsin var. Könüllər onu bilsin, özünə dost sirdar. İşlerinle aləmi alt üst eyləmsən sən. Söylə, bir özlüyündə nə hünər göstərmsən? Bir zamanlar Türklerin çok yüksek bir devleti. Beğenildiği her yanda ölkəsi ədaləti. Zalimliğin bəylidir, işin peşen talandır. Sen ki hildi quldursan, Türk olmağın yalandır. Ölümün dəhşətindən qorxub bir hesab atar. Ədalət çırağındır, yolunda olmanaşır. Qarıları sözünlə şadet sevdir özünü. Sen bu koca qarının, unutma gəl sözünü. Unutma ki, aləmi atmağa bir atarsan, dünyada zülmətməyə yaranmış məkən insan, sən hökümdar olmuşsan, yetişəsən paraya. Daim məlhəm qoyasan, vurulan hər yara, hər zaman rəyyətin ürəyinə qulaq as, ürəşdən məzunların ürəyinə qulaq as. Xorasana alandan sonra o Sultan Sencer, bu sözü asan bilib, çətiri çox böyük zərər. Bu dövrdə nə insaf, nə də ədalət qalmış. Onlar üçün Şimurğun qanadında yurt salmış. Abın həya qalmadı, tərk etdi bu çardağı, əhdə vəfa atıbdır bu asılı torpağı. Afiyet, müşahidlərə kərbiz gətək, işiniz aslandı. Çıbardı. Uzaqlaşıb bəşərdən məyyət kimi yaşardı. Toxuyardı özünə otdan, əncərdən köynək, dolanardı minnətsiz, hər gün kərbiç kəsəyək. İşdə əldən düşsəydi əmirlərin sifəri, deyərdi, sifər edirlərdi mətəkdikləri. Onun kərbiçlərindən gəlsəydi kim qəzar, sanardı rahat yatar, olsa belə günahkar. Bir gün yine o koca terini sildesinler. Elleşerken palçıkta saman ile, su ile, çıktı böğürden gefil güzel bir zeydanlı, kitap ekti kocaya, dili aklı amanlı. Bu ne işli görürsen, bu ne düşünmüş koca, yalnız kulla köleler dözer sillete bunca. Kalk ayağa, torpağa kılınç vurma bu kadar, bir karınlık çöreği senden kim esirgeler? Bu qəlibi at oda, yandı, son külə dönsün. Bambaşqa bir qəliblə günahla sən özünsün. Ahirət dünyasını qazanmağa çalışsan. Salla özünü həşdən, əl çək kudaşı kəsəksən. Qocasan, qocalarla sən oturup dur ancaq. Cavanların işini cavanlar görsün, bırak. Ay oğul, dəliqanlıq etmə, öz işinlə şüğullan, mənə ağıl öyrətmə. Hər sənətin sahibi sənəti ilə yaşayar. Qocalar kərbiçəsə, kölələr yük daşıyar. Xəzinə yığmıram ki, məsxərəyə qoyulum. Əlimin zəhməti ilə qazanıram, ay oğlum. Çörək qazanmıram mən, götürmə babalımı. Min harama dəyişməm, bir günüş halalımı. Alovlandı gözəl gənc qocanın sözlərindən. Gedəndə gildir gildir yaşasın gözlərindən. Məhbət mövzusunda yazılmış əsərləri içərisində istəkmən yoxdur, onlardan bir şey mənası.
şahlardan müdanı, kimin kimi əqalet, kimin şahlardan müdanı. Qadınlığa yüksək münasibət etməyən, qadının işlər müdəkdir, nərəbəti bir yüzlü kimi görməyi arzulandı, şair, müddətməz, müsbət qadın olası. Bir sıra Avropa dillərinə tərcümə olunan bu poemada eyni zamanda övlad məsələsi, ata-oğul münasibəti, gəncliyin tərbiyəsi, ata qayğısı öz əksini saxmışdır. Altı yesinin şagirdləri, Məhəmmədin şeirə nəsiyyəti və oğlu Məhəmmədə nəsiyyəti. Siz torpaqdan saxsın görələr. Bakıdan gövhəli, saxlasa təmiz, gövhər də bulaşmaz, torpağa hər giz. Bağlı hər istəkli, həm də kübardır. Pasirovdan şirindən xəbəri vardı. İki qəlbin fikri almışdı onu. Necə yola versin odla odunu? Şirinə söylədi. Gözəm, bilginə, bütün gözəllərin sultanı sənsən. Yüz şahlığa dəyər bir bazın sənin. Dünyalara dəyər avazın sənin. Arxanca kölgə tərk gəzir səadət. Sənin bəzəyindir hikmət, nəzakət. Xəbərdar deyirsən yaxşıdan, pisdən. Dünyanın cürbəcür hilələri var. Gəh yaqıtı əzər, gəh dür oğullar. Ürəyimə damıb gələn Cahangir, səninlə qovuşmaq niyyətindədir. Görsək biz vəfalı, ismətli qızsan. Elçi göndərəcək adətlə inan. Adım bu dünyada namuslu qalar. Olarsan cahanda böyük hökümdar. Əgər o aydırsa biz Ahitabıq, o kim qosrosu isə Əfrasiyabıq. Yaraşmaz kişinin dalınca getmək, bu sifət qadında olmasın gərək. Şirin bu sözlərə qulaq asırdı. Sanki qulağından sırğa asırdı. Qəlbinə yatırdı bu sözlər yaman, onun da könlündə bu od duyanan. Yeddi parlaq göyə and içdişirir, müqəddəs kitaba eylədiyi yəmin. Gözümdən qanlı yaş töksə də heyhat, olsam olacaqam bir halal arvad. Şirinin andını eşitdi Banu, qayğı, nigaralıq tərk etdi onu. Thank you.
sözler söylemek değil, senden işitmek. Bir insan tabi boş gelsin. O kadar ciddiydi ki, Leyli Özgür'ü Nesulam'dan da artık divana sarsa da zaman onun taraflarını daha kısa kesmiş olabilir. Sevgilim, insan ikimiz de, bak, ben tükem koluyam, sen şumşat budak. Kızılı zırnıktan seçerek kanı, bunun bir miskalı, onun batmanı. Hardasan, ey derdime derman, ne için can almak hayalındasan? Şikeste könlümü, nedir fenahı, seni sevmek midir onun günahı? Yok mu ittifadı, ey gözel şairim? Senin gözyaşın senin dezeb odun yandığı zaman ona gözyaşından sus ile canan. Ayımdır, günümdür sendeki cemal. Onun için seyredir alem hayat. Yaxşı ki görmürəm senden nevazi. Gəlir teza ilə bağlamaq sazir. Seyirdir, ne zaman qurtaracaqdır? Bu gecə pələyin alnında dağdır. Mənə qismət olan gecəyə baxmayır. Bütün varlığımı ortalar edir. Bu uzun qaranlıq gecəyə inan. Bir əlac tapmıram əlacsızlıqdan. Qəlbində qalmamış onun hərarət. Qorxulan səhəri olsun yan. İlahi, məni sən canana yetir. Oduna yandığım o şəmi gətir. Mənə işıq verər sevdalı yar, bu zülmət gecəni o işıqlara. Digər rivacı mövzular ətrafında dahi sənətkarın düşüncə,
düşüncəsi zənginliyi, rəngarəng bax, rəngarəng baxışı və qənaətinin xəzinəsidir. Yine tövbe evimi eşki xərab etmədədir, aşı iqdarını sevdam eli nav etmədədir. Gönlümə bir gözəlin sevgisi od saldı, adı günü də zöhrəni də göydə sərab etmədədir. Onun eşq ateşi hər qəlbə girər, amma nədən? Tək mənim yüreğimi ateşdə kəbab etmədədir. Gözlərim baxdı mənə, gözlərim baxdı mənə, söylədi səbr et səninəm. Doğrusu səbr edərəm, ömür iştahab etmədədir. Ağı gözlüləri yatmış zaman onlar oxucu, ömür röyada şəkkişkar olmağa tab etmədədir. Məsləhətdir məni qovmaqdan isə versin əzab, ya bunu yaxşı düşünmüşdür, əzab etmədədir. Dani şairimizin təmsəsi Sevdəname. Bu son əsərdə böyük söz ustamın məhdurəsi, qayəsi, şair təxəyyülü özünün ən yüksək zirvəsindədir. Qələminin qüdrətini bir daha susur edir. Əbədiliyinin ölməzliyini göstərir. Xəyallarını vurduğu, arzuladığı, həyatı keçməsini arzulayan ideyalarını istəyən surəti birləşdirir. Nizamin istəyənləri hökmdar səviyyəsinə qaldıran elmdə sonsuz məhəbbəti, alimliyini, bədəməllərlə deyil, bəşəri tərqi uğrunda mübarizə vasitəsində çevirmək arzudur. Elmdə, hünərlə başqa cür heç kəs üstünlük eləyə bilməz. Bir qatmaqlar. Nə gündüz əl çəkir can bəsləməkdən, nə gecə tanrıya səcdə etmək. İskender elçisi gelsin huzura. Ey cesur padişah, eşk olsun sana. Elçilik edilsen özün özüne. Elçi de olanı verir cesaret. Huzurda göstersin bu kadar hükle. Ver, baksın. Bu sima kimindir kimi? Sarayda hörmətlə saxlanıb nə üçün? Ey uğurlu, böyük tacidar. Pərəstiş edərəm sənə hər zaman. Mən də bir aslanam, düşünsən biraz. Aslanın erkəyi dişisi olmaz. Erkək dinətliyəm, olsam da qadın. Hər işi bəllidir mənə dünyanın. Durmayın gözəl pərilər, şahlara yaraşan bir süpürə açan. Və də hər çəki yeməkdən saçın. Bunlardan başqa o qapının üstündə, qızın üsatı bunun şahın önündə. Ey böyük hökmran, yeyiniz ən tatlı bu kuruşlardan. Ey sadə dilbər, ölçüsüz söyləmə, tökməyəsən tər. Üzmürsən qabağıma, yağut, almaz, dür. Daşda şeylərmi? Bu nə deməkdir? Daşda yerəyə mi ağlayırsan? Daşın ki boğaza yolu yox daha, faydasız, yaramaz, belə daş üçün. Bu qədər vuruşmaq, çarpışmaq neçin? İndi ki yeməyə yaramaz bu daş. Dünyada onunla ucalar mı baş? Neyin sənsə daşa tərəfsiz edən? Sözünü gün bil et, yerində qal sən. Ey sadə dilbəy, qüvvətdə erkəkdən uzadır qadın. Doğru söylədiyin ki, belə gövhərlə hər səraf ancaq bir daşı var ələ. Dəyərli olardı sözün, sən cədabı daşlıqdan qaçardın özün. Sözlərin doğrudur, yerlidir məndə. Mərqinin yolunu göstərir mənə. Gidelim.
Mərkən Nişabə, Bağladı Peyman, İskəndər vermədi, mülkünə ziyan. Boy düzlük senden olsun, zeferlerin tanrıdan.